Bəzi mətbuat orqanlarında Azərbaycanın milli qəhrəmanı Salatın Əskərovan oğlu, jurnalist Ceyhun Əskərovun Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətini məhkəməyə verdiyi ilə bağlı xəbərlər dərc olunub. ASKO-nun mətbuat xidmətinin rəhbəri Mehman Mehdi bildirib ki, həmin informasiya həqiqəti əks etdirmir və əsassızdır. Biz jurnalistlərdən ASKO-nun fəaliyyətinə dair istənilən informasiyanı dəqiqləşdirməyi və sensasiya yaymamağı xahiş edirik deyə o bildirib.